Мы помогли решить проблему, которую Минская группа не могла решить в течение 30 лет. Помогли нашим изгнанным со своих территорий азербайджанским соотечественникам вновь вернуть свои земли. Как передает канал 13, об этом президент Турции Реджеп Тайип Эрдоган заявил на встрече с послами стран Евросоюза в Анкаре. Как отметил он, даже с 30-летней задержкой Турция обеспечила торжество справедливости в Нагорном Карабахе, достижение стабильности, к которой стремился регион. При поддержке Турции за 44 дня реализовалось то, что Минская группа не смогла решить за 30 лет, подчеркнул глава государства. Даглык Карабахда 30 yıllık bir gecikme ile de olsa adaletin tecelli etmesini, bölgenin hasret çektiği istikrara kavuşmasını sağladı. Ve 30 yıl Minsk üçlüsünün çözemediği ve oradaki Azeri soydaşlarımızın kendi topraklarından adeta kovulduğu, oralardan sürgüne gönderildiği bu insanların yeniden topraklarını kazanmasına yardımcı oldu. 30 yılda Minsk üçlüsünün başaramadığını verdiğimiz destekle Türkiye 44 günde gerçekleştirmiştir. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.